Ondan başlayayım ki, bax, mən Amerika birinci dəfə gedəndə çox şey adama təsir eləyir. Yəni, çox şey görürsən və çox şey müqayisə eləyirsən. Mən ümumiyyətlə uşaqlıqdan müqayisə eləməyi sevirdim. Və ilk çox ciddi diqqətimi cəlb eləyən məsələlərdən biri cəmaatın elə bil ki, yeniliyə olan münasibəti idi. Yəni, insanlar elə bil ki, təzə nəsə çıxır, təzə nəsə peyda olur, dərhal onu istəyirlər ki, onlarda olsun. Və ya tutaq ki, bir təzə kitab çıxır, o vaxt Harry Potter modda idi, dəbdə idi. Harry Potter çıxan kimi cəmaat gecə ilə qeyb yatırdı dükkanın qabağından ki, səhər o Harry Potter çıxacaq, onu alacaq. Elə bir kitab harasa qaçıb çıxıb gedəcək. Yəni, olmasın, sabah olsun birisi. Və yaxud da ki, iPhone çıxır təzə, iPhone-u görən kimi gedir, gecə də yanır qapını. Yaxud 3 ay, 4 ay, mənim sovet dövrünün növbələri yadıma düşürdü. 3 ay, 4 ay növbəyə gəldi yanaydım ki, o təzə çıxandan sonra sən onu görəsən. Və sonra həmin o şeylərin, o yeniliklərin özünün həyata tətbiqi məsələsi vardı. Yəni, olduğu kimi götürüb həyata tətbiq eləmək. Və bu özü mənə çox ciddi təsir eləyirdi və istəyirdim özümüzlə müqayisə eləyim və müqayisə gözümün qabağına gələndə biraz belə məndə belə narahatçılıq yaranır. Yadıma gəlir, qaz 24 çıxanda qonşuda cəmaat nə danışırdı hər yerdə ki, haifdə o qaz 21, qaz 24 nə maşındır? Bir müddətdən sonra hamı keçir qaz 24-də. Yəni, dediyim ondan ibarət ki, təzə nə yaranır? Hələ bil ki, o təzə yaranana qarşı bir belə, nətər deyim sizə, bir belə şübhə var. Ki, bu təzə necə olacaq, nə tər olacaq, ümumiyyətlə, bunu qəbul eləmək lazımdır və yaxud lazımdır. Yəni, bir növ o təzənin qəbul olunması prosesində bir çatışmazlıq var, təzəyə bir şübhə var. Və yaxud da ki, yadıma gəlir 07 təzə çıxanda, 06 Jiguli maşını çıxanda, hamı deyirdi, bu nədir, konser karofqasını oxşayır, bundan maşın olmaz, bu orasına-burasına dəyidi, əzilir, haifdə özümki dəmirdir, yekədir, ağırdır. Yəni, maşın özü, babbalaca, motoru 3 dəfə ondan yekədir, bir tank motorudur. Yəni, dediyim ondan ibarət ki, amma sonra bir müddət 07-yə keçir, indiyənə kimi 07-dən aralan bilmir. Üstündən neçə il keçib, 66-cı il modeli dəli küçədə oyuna avtoşluq eləyirlər. Yəni, dediyim ondan ibarət ki, bu bir növələ bir ki, yeniliyə qarşı bir narahat münasibət var. Və bunu sonra gətirib çıxardırdım tarixçi kimi müqayisə eləmək üçün, aparıb çıxardırdım özümüzün folklorna. Bax, bunu deyir ki, Koroğlu dastandı. Ya tüfəng çıxdı, mərli getdi, hay haray, mən qocalmışam, ya zamanəmi. Heç cür bu ağlıma batmırdı ki, tüfəng təzə çıxıb bu texnologiyadır. Yəni, bu artıq irəliyə addımdır. Adam tüfəngdən imtina eləyir. Deyir ki, tüfəngi qəbul eləmirəm. Və mən istəyirəm, yadıma salım bunun, bu nə ilə əsaslandırır bunu. Deyir ki, bəli, mərli zamanı getdi. Bu mənə ağlıma batmır. Çünki vaxtilə qılınc özü çıxanda da bu, yeni texnologiya idi, yeri gələndi. Ona qədər yumruq şəllə atırdılar, təpik atırdılar bir-birlərinə. Sonra qılınc çıxdı. Bu texnologiya idi əslində. İkinci tərəfdən, mən açıq Koroğlunu oxuyanda biraz o mərdlik məsələsində ciddi şübhələr yaranır məndə. Çünki diqqətlə oxuyanda görürsən ki, harada bu hiss eləyir ki, bunun qüvvələri kifayət qədərdir. Bu deyir ki, Koroğlu deyir, çıxartdı Misri qılıncını, çıxdı düşmənin üstünə. Hələ ki, görür ki, biraz vəziyyət şuluqdur, adam çoxdur, deyir, aldı görək sazı nə dedi. Yəni, biraz belə, biraz mənə bu, yəni, imtina elədi bu adam da texnologiyadan. Və sonra deyə bilərsiniz ki, həməllim, danışırsan həm şeydən, nədə onun adı, hansısa dastandan, reallıqda və reallıqda tarixə münasibət vəsiləndə görürsən ki, eyni şeydir. Bu, Roger Savary'nin İnan Anda da Savavic kitabıdır. 43-cü səhifədə yazır ki, Səfəvilər deyir ki, şeydən, top tüfəngdən aralığa yox idi, zəhirlər gəldi. Saldırandan sonra məğlubiyyəti uğrandan nifrət eləyiblər ona, axıra kimi. Və bunu hesab edirlər, unmanly and cowardly, yəni Koroğlu necə düşünüb, elə elədi. Bu, sadəcə izahdır, yəni qəbul eləmir, istəmir onu fikirləşsin, götürsün. Və deyir ki, yox, kişi belə şey eləməz filan, beşmişan. Əslində, özün geri atır. Və sonra gəlirsən 17-ci əsrə, görürsən ki, çox maraqlı bir situasiya var. Görürsən ki, artıq 17-ci əsrdir və topçubəşi vəzifəsi var şeydə, Abbasın sarayında. Deməli, bir dövlət şurası var. O dövlət şurasına topçubaşını qəbul eləmirlər. Hamı var orada. Kavaleriyan rəhbəri və s. artilleri əsas məsələdir, qəbul eləmir. Niyə? Yazırsınız, çünki Abbas bu səfəvilərin qanındakı topa nifrət var idi, qəbul eləməməyi var idi. Bax, o özünü göstərirdi. Yəni, bir növ bir... nə tərdim sizə, bir növ bir
düşüncə var və bu dərhal yaranmayıb, 12-də, 13-də olmayıb. Təxminən 16-cı, 17-ci əsrdən başlayır. Yəni, bax, Şah Abbas 15-ci əsrdən, 16-cı əsrdə Şah Abbas dövrüdür, sonra həmin bu Koroğlu dövrüdür. Bax, təxminən o dövrdən formalaşmağa başlayır. Və bu, əslində sonra elə bil ki, geriliyin, geridə qalmışlığın bir mexanizminə çörülür, vərdişinə. Bax, misal deyəcəm sizə, indi biraz qəribə gələcək, amma mən reallığı danışıram. Bax, biz 70-ci illərdə Bakıda yaşayanda, açığın deyim sizə, məsələn, gedib küçədə bir qızla tanış olmaq istəyəndə Azərbaycanca danışmaq düzgün olmurdu. Yəni, bu təxminən bilirsinə oxşayırdı. İsmaili təmizə çıxartmaq üçün deyirlər ki, elə deyil, elə deyil, özümüzü sındırmamaq çox deyirlər ki, İsmail deyir, çıxartdı deyir şey, nə də qılıncı, cumdu deyir topun üstünə, topa bir dənə vırdı, top bölündü iki yerə. Top bölündü iki yerə. Yəni, bu təxminən... O dövrdə, bizim dövrümüzdə gedib qızla Azərbaycanca danışmaq, həmin o qılıncla gedib topu vurmaq kimi bir şey idi. Yəni, təxminən bu arada bir məsafə yanardı çox ciddi və bu real idi. Yəni, faktiki aramızda və mən heç kimi qınamıram. Sadəcə olaraq bizi elə bir vəziyyətə salmışdılar ki, dil öz-özlüyündə, dil özünün inkişaf səviyyəsinə görə elə bir həddə gəlib çatmışdı ki, bir növ öz-özlüyündə geridə qalmışlıq əlaməti idi. Məsələn, auditoriya girirdin, bir var Rus sektoru uşaqlarıydı, açıq idi, yəni dünya görüşü etibarilə, bir də bizimkilər idi və bu reallıq idi. Məsələn, mən bir sürə bir hadisə danışayım. Mən 13 sömürə məktəbdə oxuyurdum, bu bizim məktəb idi, Azərbaycan məktəbi idi. Mən Azərbaycan məktəbinə gedirdim və bizim o dövrkü ziyalılar, Zərdüş bəy bilir onu, o dövrkü ziyalılar arasında bir belə bir trend var idi ki, dil itir, dil gedir və dili qorumaq üçün ən aşağısı ailədən bir nəfəri göndərmək lazımdır ki, Azərbaycan məktəbində oxusun ki, dil tamamilə sıradan çıxmasın. Amma dil adekvat dövrdür. Sən hiss eləyirdin ki, Rus sektorun uşaqları səndən daha çıxdılar, daha dünya görüşdülər və sən onlardan haradasa geridə qalırsan. Sözüm onda dövr. Amma hər halda bu reallıqdır. Və mən gedirəm məktəbdə, mənim qardaşım oxuyur Rus məktəbində, 167 nömrəli məktəbdə. O Rus məktəbidir. Mən Azərbaycan məktəbidir. Mən çıxıram dərsdən, gedirəm evə. Mən həmişə o məktəbin qabağından keçəndə o Rus məktəbinin uşaqları qaçıb gizlənirdilər ki, çuş girdud. Yəni, bir növ onlar. Və bir dəfə də gördüm ki, qardaşım da qaçır qabağına. Evdə çatdım, o dedim, sən ara qaçırsan, tanımırsan məni. Yəni, bir növ reallıq idi. Və sonra bu proses davam edir. Proses nə davam edir? Yəni, təkcə bizə aid məsələ deyil. Bu teoridə bu coğrafiya aid olan məsələdir. Mən, misal üçün, burada yazır ki, Osmanlılar haqqında yazır ki, məsələn, birinci hissə artilleri haqqında, ikinci hissəsində yazır ki, Gutenberg kitabı, çap maşınını deməli, ixtira elədi və 53 il bu Osmanlıya gəlmir, çünki buna din xadimləri şey qoyurlar, nədə onun adı? Qadağan ki, bu haramdır, olmaz, qorxur yenidən, yenilikdən qorxmaq, həmin o qorxmaq düşüncəsidir və sonra bu bilirsiniz ki, orada bu Rekonkista başlayandan sonra Yahudilər qaçmaq məcburiyyətində qalır. Osmanlılar onların bir hissəsini gətirirlər, deməli, Osmanlı ərazisində. Və bunlar gələndə özləri ilə bu çap maşınını gətirirlər. Var, çap maşını artıq var. Amma bu dəfə həmin o din xadimləri qadağa qoyur ki, ondan müsəlman istifadə eləyə bilməz. Yəni, bu ancaq xristiyana və aid olan məsələdir. Bir məsələndir. Məsələn, Şah Abbas yeni culfanı salmışdı. Bizimkilər elə bir ki, o ticarətə maraqlı olmadığından ölkənin iqtisadi, belə deyək, o inkişafı tamamilə düşmüşdü qeyrilərin əlinə. Çünki bu, faktiki olaraq onların o yeni innovasiyaya, yeniliyə, yeni metodların istifadəsinə şərait yaradan bir məsələ idi. Çox vacibdir, onlar qabaq. Və bu, özünü başqa məsələlərdə göstərir. Və 18-ci əsrə qədər, təsəvvür edin ki, 18-ci əsrə qədər Osmanlıda çap maşını, çap olmayıb. 18-ci əsrdə üstündən 400 il keçəndən sonra həmin o Osmanlı, deməli, o çap maşını gəlir. Halbuki biz bilirik ki, o çap maşını, üstə gəl Martin Lutherin kitabları, eyni zamanda ümumiyyətlə Bibliya və s. cəmaatı oxumağa alışdırıb, oxumağa öyrədib. Yəni, bu proses məhz onun nəticəsində baş verib. İndi bu təkcə, tutaq ki, topa tüfəngi olan münasibət deyildi. Bir dəfə Edis bəy də sual verir ki, niyə bax bizimkilər burada bu Bakı dənizin ətrafında yaşayıb, amma nə tər olur ki, bizdə balıqçılıq o qədər inkişaf eləmir. Sudan qorxu vardı. Sudan qorxu ömrü qaldı. Bütün dünya, tutaq ki, o vaxta kimi bunlar hamısı yaşayırdılar İpək yolunun üstündə, təsəvvür eləyirsiniz. İpək yolunun üstündə yaşayırlar və bütün ticarət buradan gedir. Xəzərlər ancaq, tutaq ki, vergi alır, heç ümumiyyətlə işləyib eləmirlər. Ancaq vergi alırlar və bir müddət sonra birdən bu dəniz yollarının açılması məsələsi meydana gəlir və biz, deməli, bu ticarət
İpək yolundan çıxır dənizə. Bizim dənizlə aramız yoxdur, sudan qorxuruq, gəmiz qətiyyən yaxına buraxmırıq. Nəticədə həmin o proses baş verir ki, orada inkişaf olur, burada inkişaf baş vermir. Nəyin özümüzə təsəlli veririk? Nəsrəddin Tusi Kolumbu azdırdı, göndərdi, getdi, o da şeyi tapdı, nə də onunla deyir. Getdi, o da Amerikanı tapdı. Əslində, dənizdən qorxurduq, nədər, elə şey zadı yoxdur. Biz dənizə çıxmırdıq, dənizdən qorxurduq. Ən dəhşətlisi odur ki, bu qorxu, yəni bu yenilikdən, qorxu indi də davam edir. Bax, mən sizə bir şey göstərim. Bax, bu mənim, deməli, mənim oğlum Amerikada, Community College-də. Bu mənə özü çəkib göndərmişdi. Bax, bu bizim, bizdə yazılan dərslərdən biridir. Bu dərsə gedib yazmaq olar. Məsələn, yazılı Facebook, fanpage for small business. Yəni, bunu gedib dərs oxumaq olar, 6 ay. Bizdə universitetdə ümumiyyətlə Facebooka girmək mümkün deyil. Yəni, Facebook ümumiyyətlə qorxulu bir şey kimi nəzərdən keçirilir. Amma orada dərhal, dünən çıxmış qorxu, Facebook, bugün artıq dərs kimi deməli, tədris olunur. Amma burada çox danışdılar, Türkiyənin baş naziri nə deyir? Deyir ki, Allah deyir, Allah bəlasıdır, deyir. Twitter deyir, Allah qorusun, deyir, biz o bəladan. Təbii, bu sosial media denilən şey aslında şu anda toplumun və toplumların bana görə baş bəlasıdır. Baş bəlasıdır, amma dərs keçir onunla. Yəni, biz ona, bizim münasibətimiz buna bu cür, onların münasibəti tamam fərqli. Və nəticədə həmin o, yəni yenilikdən, yeniliyə bu, belə deyək, bu cür münasibət gətirir, çıxarır ona ki, biz adekvat ola bilmirik. 16-cı əsrdə 200 il dala qalmaq olardı, problem deyirdi. Yəni, sən fikirləşənə kimi, qəbul eləyənə kimi, vaxt gələcəkdi, götürəcəkdi. 200 ildə, məsələn, 38-ci ildə BBC ilk broadcastını başlayıb televiziyada, Türkiyəyə 68-ci ildə gəlib, 30 il. 30 il televizor olmayıb, tədrizən yavaş-yavaş, asta-asta öyrənirsən. Məsələn, mənim yadıma gəlir, televizor təzi çıxanda biz baxırdıq rayon yerində, mənim anamın dayısı var idi, yavaş-yavaş dururdu belə, yaxınlaşırdı, balet göstərəndə, yavaş-yavaş yaxınlaşırdı, söndürürdü, çıxıb yedirdi, heç dedilir. Söndürürdü, çıxıb yedirdi, olmaz ona baxmam. Gələcək yavaş, asta-asta, zaman tələsdirmir, deyib yoxdur, vaxtımıza var hələ, çatarıq. Amma bu zaman dəyişir, məsələn, zamanı göstərmək üçün mən sizə bu misalı verim. Bax, bu iki çap maşını görürüz. Bu 19-cu əsrin 80-ci illərdir. Bu 20-ci əsrin 80-ci illəri. Bax, mən bunu görmüşəm, mən bunun içində bölmüşəm. Hazır, həmin şeydir. 100 il təfavut heç də dəyişməyib. Eyni firmadır. Hermes, biraz vitfasonu dəyişib, də biraz bu qəşəngdir. Amma funksional nöqtəyi nəzərdən 100 ildə heç bir dəyişiklik faktiki yoxdur. Yəni, ciddi dəyişiklik yoxdur. Sürət hələ imkan verir gəlib çatmağa. Olmaz bu çap maşını, 50 ildən sonra olar. Onlarda da o qədər dəyişməyib, eybi yoxdur. Amma, bax, bu, mən ona qrantamiyot deyirəm, birinci şey. Birinci şey, nə də onladır, o mobil telefon. Küçədə gəzəndə adam görürdü, adam gülmək etdirdi. Yekə bir şey, sena o deyirlər, yekə bir şey əlində gəzdirir. Əlində şeyə Toyota-da girəndə yas yerinə zəndə qoyurdu stolu, stolun yarısını tuturdu. İndi oradan gəlib çıxıb smartfona, smartfon funksiya etibarı dəyişib, o ancaq zəng yığa bilirdi, bu min nənə şey eləyib. Və bu dəyişiklik cəmi baş verib 20 il ərzində. 20 il. 20 il. Məsələn, mənə yadıma gəlir, mən 10-cu, 9-cu, 8, yox, 9 yalan olar. 6-cı sinifdə, 5-ci sinifdə oxuyanda bizim evdə heç ev telefonu yox idi. Məsələn, mənim atam harasa zəng eləmək üçün Yasamaldan mindirirdi bizi maşına, düşürdü şəhərin mərkəzinə. Bu Hüseyəcəyevdən nənəmcil olurdu. Hüseyəcəyevdə evdən harasa kiməsə zəng gəlirdi filan bir saat telefonu. Həmçə də gələndə gördüm ki, telefonun qabağında o sred var. Qonşular 1-3-4 nəfərdir yəni ki, onlar da zəng gələcəklər. İndi hamının cibində maşallah var, sürət cəmi 20. Sürət indi o qədər böyüyüb ki, mütləq şəkildə zamanın müasiri olmamalısan. Hadi ki, zamana keçmişdə qalıb kör ol. Zamanı yox. Sən artıq gələcəyin müasiri olmalısan. Sən artıq inkişafın istiqamətini bilməlisən. Həm də mütləq bu bilinməlidir uzunmüddətli ictimai münasibətlərdə. Yəni, artıq dala qaldığın çatmaq olduqca çətinləşir. Burada danışdılar sürətdən. Sürət o qədər böyüyüb ki, və bu sürət əslində, söhbət ondan gedir ki, əslində inkişafın əsas istiqamətlərini cəmiyyətdə görən, bilən adamlar var. Yəni, bilir, təxminən bilir ki, necə olacaq. Təxminən bilir ki, nə baş verə bilər. Məsələn, Jules Verne'in o məşhur Nautilus'un oxumusu da o 80 minliyə su altında, deyəsən belə adlanırdı. Orada sualtı qayıqdan danışır. O vaxt Avropada sualtı qayıq filan yoxdur. Təsəvvür edirsiniz. Amma bu artıq məlumat verir ki, nə olacaq? Yəni,
onu görmək olar, artıq ona uyğunlaşmaq olar. Mən texnikadan danışıram, paralel olaraq qızım sənə deyirəm, gəlinim eşit, yəni paralel olaraq ictimai münasibətləri nəzərdə tuturam. İndi təsəvvür edin ki, bizdə də görən olur. Bir kadr qoyacağım size 2 dəqiqəlik, sonra 1 dəqiqə ona bir dəqiqə də ona şərh verəcəm və oyunu da qutaracağım inşallah. Aydındır. Xan yalnız getmişə qayıda bilər. Başa salın görüm siz kimi axtarırsınız? Biz heç kəsi axtarmırıq. Sənin adın nədir? Rəşid. Bəs sənin? Zərifə. Bunu bizim pionerlər göndərir. Təşəkkür edirik. Sabah yoldaşlarınızla məktəblilər gecəsinə gəlin. Sabah? Onlar biz onları görməyəcəyik. Elə isə televiziyafonla danışın. Televiziyafonla? Yox, məsələ ondadır ki, bilmirəm, sinətər başa salam, onlar çox uzaqdadırlar. Televiziyafon üçün uzaq məsafə. Rəşid, bu ki gülünç sözdür. Yox, yox, siz məni başa düşə bilməzsiniz. Mən, siz başa düşə bilmərik, bu da sözdür. Sən bizi nə hesab edirsən? Yox, elə deyil. Mən demək istəyirəm ki, bu mümkün deyil. Bizim uşaqlar sizinlə görüşə bilməzlər. Siz buradasınız, amma onlar bura heç nələ gələ bilməzlər. Bu nədir? Rəşid, məni zərifini bir yerdə çək. Məni də. Hamınızı bir yerdə çək. Yaxşı, burada durun. Qoyun arxanızda o təzə saray görün. Oradan təzə oldu, 2001-ci ildə tikilib. 2001-ci ildə? Əlbəttə. Çəkin. Bax belə. Çəkirəm. Bir də. Oldu. Rəşid, şəkillərimizi göstər bizə. Necə yəni göstər? Əvvəlcə yerə neqativ çıxardam, sonra şəkilinizi çap edəm. Bu ki, Nuh ayamından qalma aparatdır. Sən nə deyirsən? Bu startdır, özü də sonuncu model. Rəşid, keç uşaqların yanına. Gözlə, qoy mən də durum. Rəşid, heykəl kimi dolub qalma. Gəl, söhbət et. Zərifə, qızları qucaqla. Bax belə, gülümsən. Rəşid, gülgülə dişlərini göstər. Yaxşı, yaxşı. İndi də ora bax. Söhbət. Deməli, televideofon. Adını bilmirdilər, amma bilirdilər təxminən nə olacaq. İndi adı smartfondur, Skype-lə zəng eləyirsən, danışırsan. 64-cü ildə çıxılıb, 64 ya 68-dir. Mən baxırdım, haradasa baxmağa başlamışam, ağlım kəsəndən, 72-dən, 73-dən. Mənə deyəndə, mən deyirdim ki, məsələn, Rəşid, orada deyirdilər, nə bilim, televideofon olacaq, nə isə. Mənə üçün belə-belə qəribə gəldi, bunlar bizi doluyub da var mənada. Yəni, belə ki, oturacaqsan orada danışacaqsan, nə bilim, nə gözümün qabağında var. Kamera, ağıllarına bir şey gəlməyib ki, rast ki, kamera buradan ora göstərə bilir bizi kimi. Daha o boyda olmaz da, biraz balaca olsa yaxşıdır. Amma qalan prinsip etibarilə tapıblar ki, söhbət nədən gedir? Yəni, nə olacaq, nə tər olacaq? Yəni, inkişafın istiqamətləri bayaq dediyim kimi məlumdur. İndi inkişafın istiqamətləri məlumdursa, əgər geridə qalmaq istəmirsənsə, çünki bayaq dediyim kimi, məsələn, onsuz da bizim gəmiçilikdə çatmaq artıq imkanımız yoxdur. Amma yenə 200 il var idi, biraz fikirləşsəydilər, bəlkə nəyəsə çata bilərdilər. İndi zamanı elə zamandır ki, artıq dala qaldığın faktiki ən vacib məsələ də kimlik, bayaq dildən danışdım. Dil, müasir elmi, bilgi, nə bilim, informasiyanı eyni zamanda müasirliyi çatdıra bilməyəcək, müasirliyi adekvat olmayacaqsa, o birbaşa kimliyin də sıradan çıxmasına. Çünki məsafələr itib, və eyni zamanda sürətlər də kifayət qədər böyük. Məsafələr itib o deməkdir ki, əvvəl uzaqda tutaq ki, hansısa bir sən Amerika həyatına baxırdın, deyirdin, ki, bunlar nətər yaşayırlar, belə sənə qəribə gəlirdi biraz. Beynində hərdən belə fikirlər də olurdu ki, bunların yəqin namusu, qeyrətsiz adı yoxdur filan. Amma sonra indi məsafələr o qədər böyüyüb ki, orada baş verən burada... Fariz yazmışdı ki, yəqin mənim uşaqlarım deyəcəklər ki, bu 25 saatə baskı, şeydən, nə onun adı, Amerikadan
bura gəlib. Və düz deyir. Vaxt gələcək deyirlər ki, çünki Concorde biz görmüşdük, uçurdu tez. 2-3 saat uçurdu. Vaxt gələcək, oradan bura elə sürətlə gələcəklər ki, artıq bu gün gülməli gələcək. Necə biz bu kinoya baxanda biraz gülməli gəlir. Əslində mənim həyatım üçün gülməli deyil. Real mənim həyatım elə keçib. O fotoaparat mən əskərlikdə şəkillərimi qoyuram Facebooka. Həmin o fotoaparatla çəkmişəm. Özdə müasir dövrün fotoaparatı idi. Yaxşısından idi. Vitfas onu da yaxşı idi belə. Yəni, dediyim ondan ibarətdir ki, zamana tələb edir ki, biz zamanını qabaqlayaq, görək, heç olmasa istiqamətlərini müəyyənləşdirək ki, o istiqamətdə gedirik. Bu qədər, çox sağ olun.